Daim Rüstəm Əzizova alimlik adı alanda Nəbixəzirin poemalarının müdafiəsində dissertasiya müdafiə edib alimlik adı alanda yazdığım şeir təbrik edirəm. Mən bu yerlərdən güllər dərərəm, daima bunlardan çələn körərəm. Aygünə sevincimi şeirlə deyərəm, onunla sevincimi yarı bölərəm. Bu şad xəbəri qardaşıma yazaram, qardaşımla da sevincimi bölərəm. Daimi görəndə təbrik edərəm. Sevirəm şeiri. Sevirəm dünyada insanı, torpağı, vətəni, anamı, qədir bilən xalqımı, doğma əziz partiyamı. Sevirəm dünyada insanı, çünki şuurludur hər yerdə, o torpaq sıla nəfəs alır, ana kimi layla çalır. Sevirəm mən xalqımı, şair ellər diyarını, qəhrəmanlıq dastanını, Azərbaycan torpağını. Daim Rüstəm Əzizova həsr etdiyim şeir. Ay mənim ümidim, pənahım dayım, sən nə tez getdin mənim əlimdən. Çəkilən yuxumsan dayım, xalqın yolunda əziyyət çəkdin, ölüncən xalqına xidmət etdin. Baxıram televizora, görmürəm sizi, sizin kimi natiq jurnalistimizi. Sizin əziyyətinizə qiymət versinlər, bir veriliş də sizə həsr etsinlər. Ana çiçəkləri. Ana, ay ana, səni çiçəyəmi, güləmi, dağdakı bənövşəyə, sehirli ayamı, bilmirəm nəyə bənzədim səni, ömrünü uzadım yollar qədərmi, dinləsin səni ellər, obalar, ümid diləyən nənələr, babalar, səndən qalan bütün nəsillər, bilmirəm mənə çəkdiyin zəhməti nə ilə verəcəm, eşqimi axan suya, dalğalanan dənizə döndərəcəm, sizə çoxlu sevinç bəxş edəcəm, üzü nurlu anı ilə əbədili fəxr edəcəm. Çox sağ olun, Rövşən əziz, minnətdaram sizə. Sizin həmişə gəlməyiniz məni şad edir. Allah sizi uzun ömür, can sağlığı, yoldaşınızla bir yerdə həmişə şənlərə, şən günlərə gələsin. Allah razı olsun.